dostlar, bugün arkamızda gördüğümüz bu böyük bir tikili biosfer müzeyi adlanır. Biosfer müzeyi 1967-ci ildə Expo 67 adı ilə tikilmişdir ilk dəfə və dövrünün ən ulduzlu sayılır. Yəni, ulduz bir Expo Center kimi sayılır. Yəni, bu regionda ən böyük bir Expo Center kimi sayılır və hal-hazırda müzey kimi fəaliyyət göstərir 95-ci ildən və hündürlüyü 61 metr və diametri 72 metrdir. Metrlə deyirəm. Və çox gözəl bir görünüşü var. Hal-hazırda içəri girdik və içəridən də bir-iki video qoyacağım. Saat 5-ə az qalmışdı deyə ona görə içəridən çox çəkiliş eləyə bilmədim. Çünki bağlanırdı, saat 5-də bağlanır. Həqiqətən çox mükəmməl bir görünüşü var. Yəqin ki, videoda düşür. Yəni, çox qeyri-adi bir tikilidir. Bura indiyə kimi, yəni 67-ci ildən bu günə kimi 5 milyon 300 min əhali gəlib, yəni turist gəlib və buranı görməyə və bu muzey tək bu tikildən ibarət deyil. Təbii ki, burada digər muzeylər də var. Ətrafda gözəl ağaclıq var, mən biraz çəkəcəm. Yaşıllıqdır. Muzeyin həqiqətən çox gələn əhalisi var yəni. Göz qabağı da çəkəcəm. Müxtəlif hündürlükdə və havuz da buradadır. Restoran buradadır. Burada da bilmirəm, restoran deyək ki, ağaclıqdır.